Balakən rayonu Qatex kəndində tək yaşayan ahıl qadının evinə gecə saatlarında iki nəfər maskalı şəxs daxil olaraq onun əllərini və ağzını bağlayıb, pul və qızılların yerinə dəməsi üçün bıçaqla hədə qorxu gəliblər. Məqsədlərinə nail olduqdan sonra qadına xəsarət yetirib oradan uzaqlaşıblar. Daxil olmuş müraciət əsasında Balakən rayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən təxirə salınmaz əməliyyat axtarış və istintaq tədbirləri nəticəsində qeyd edilən quldurluğu törətməkdə şübhəli bilinən zərər çəkmişin həmkəndiləri Nicat Teneşov və Samir Abdulhəmidov tutularaq istintaqa təqdim ediliblər. Quldurluq yolu ilə ələ keçirdikləri qızılların bir qismi onlardan maddi sübut kimi götürülüb. Davam etdirilən araşdırmalarla Nicat Teneşovun 5 il əvvəl törətdiyi başqa cinayətlərdə məlum olub. Keçən ilin dekabr ayında dostum Samirlə kəndçimiz tək yaşayan qadının evinə soxulmuşuq. Bıçaqla hədələmişik. Boğazında deyirik, pul tələb eləmişik, qızı ziynət əşyaları götürmüşük evdən, pulu da sonra öz aramızda bölüşdürmüşük və çox peşmanım. Orada bir dənə qoca arvadın evinə girdik, Nicat evi arvadı yıxdırıb bıçaq dirənmişdi. Arvad sakit yaşayandan sonra mən başladım arvadı tutmağa, Nicat evi axtarmağa. O da puldu, qızıldı götürdük özümüzdən. Faktlarla bağlı Balakən rayon polis şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, zəruri əməliyyat istintaq tədbirləri davam etdirilir. Mirqəmər Mənsimova, İlkin Akifoğlu, Səs TV, Balakən.